So how would you characterize today's discussions and Avropa Şurasındakı bu müzakirələrdən sonra Aşpanın Azərbaycanda siyasi məhbuslar məsələsinə münasibətində Azərbaycanın Avropa Şurası qarşısında üzərinə götürdüyü öhdəliklərin yerinə yetirilməsi ilə bağlı mövqeyində dəyişiklik olacaqmı? Hazırda Avropa Şurası ilə Azərbaycan arasında əməkdaşlıq proqramı ilə bağlı danışıqlar gedir. Bizim mövqeyimiz belədir ki, əməkdaşlıq proqramı hər tərəfli olmalıdır. Hər tərəfli dedikdə onu nəzərdə tuturuq ki, bu proqrama həmçinin ifadə azadlığı, mətbuat azadlığı, siyasi məhbus və əlbəttə məhkəmə sisteminin müstəqilliyi məsələləri daxildir. Hələ ki, danışıqlar gedir və Aşpanın rəhbəri ümid eləyir ki, tezliklə belə bir proqramın hazırlanması başa çatacaq. Aşpa üzvü olan bütün ölkələrdə insan haqları ilə bağlı problemlər var. Söhbət ondan gedir ki, bu ölkələrin həmin problemləri qəbul edib onların aradan qaldırılması üçün birgə işləmək iradəsi var, yoxsa yox. Yox, əgər bizimlə əməkdaşlıq istəyi yoxdursa, o zaman bu istər həmin ölkəyə etimad problemi yaradır, istərsə də bütün Avropa Şurasının işinə kölgə salır. Bu istiqamətdə Azərbaycan tərəfdən hansı addımların atılmağını gözləyirsiniz? Dediyim kimi, Azərbaycandan bizim hər tərəfli əməkdaşlıq haqqında təklifimizə müsbət yanaşılmasını və beynəlxalq təşkilatların qeyd etdikləri, ilk növbədə də ifadə azadlığı problemlərinin aradan qaldırılmasına çalışmağı gözləyirik. Bu problemlər Eurovision Bakı finalı ərəfəsində beynəlxalq gündəmə gəlsə də, bizim gündəliyimizdə hələ də qalır. Beynəlxalq ictimaiyyətin reaksiyasından sonra bu problemlərin dərindən araşdırılması ehtiyacı yarandı ki, biz də məhz buna çalışırıq. Azərbaycan tərəfinin münasibəti haqqında nəticə çıxarmaq, danışıqların davam etdiyi bir dövrdə hələ tez olsa da, müsbət nəticəyə ümid eləyirik. Azərbaycan nümayəndə heyətinin üzvləri burada, Avropa Şurasında narazılıq eləyirlər ki, Azərbaycana qarşı həddən artıq diqqət göstərilir. Soruşurlar ki, niyə bütün ölkələrdə insan haqları problemlərinin mövcud olduğu şəraitdə Azərbaycan ayrıca müzakirə predmeti olur? Azərbaycanın bu mövqeyinə münasibətiniz necədir? What is your response to this criticism? My response is that indeed the spotlight was on Azerbaijan. Mənim münasibətim belədir ki, Azərbaycan öz üzərinə diqqəti məlum hadisədən sonra cəlb elədi. Bu bir həqiqətdir ki, ötən il Eurovision Azərbaycanı beynəlxalq medianın geniş müzakirə obyektinə çevirdi. Bu ölkədəki bir sıra məsələlərlə yanaşı insan haqları problemlərinə də jurnalistlərin diqqəti yönəldi. Amma Avropa Şurası hər bir ölkəyə ədalətli şəkildə və fərdi olaraq yanaşır. Bizim insan haqları haqqında gəldiyimiz nəticələrin əsası var. Mediadan aldığımız məlumatlara söykənmir. Qeyd etdiyim kimi, əməkdaşlıq təklifi irəli sürmüşük. Bizim bu təşəbbüsümüz iki tərəfli fəaliyyəti nəzərdə tutur. Təşəkkür edirəm. Thank you so much. You're welcome.